Zamandan sonra yeniden kartlar açılımlarıyla beraber sizlerle birlikte bu günlere Fenerbahçe 2025-2026 sezonunun pulsa kartlarından devam eləyəcəyik. Geçen sefer birini atmıştık bilirsiniz. 10 kutudan Cenk Tosun'un səhv etmirəmsə imzalı kartı vardı. Hara getdi o kartlar bir dənə onları tez görək. Bəli, Cenk Tosun'un imzalı kartı var idi. Və 2000 imzalı kartı çıxacaq bax bu videoda tullarıq. Anderson Talisca'nın imzalı kartı gelir. Sonra John Duran, Bartu Elmas, Edson Alvarez, Çağlar Söyüncü, Mert Hakan Yandaş, Tarık Çetin, Yusuf En-Nesyri, Milan Skriniar ve İrfan Can Bayat. Talisca'nın bütün hamısında formaları var. Kim hansı formadadır? Şeyler, Talisca 94 numaralı formanı yeri, Milan Skriniar 37, Yusuf 19, Tarık 13, Yandaş 8, Çağlar 4, Edson Alvarez 11, Bertu Elmas 28, John Duran 10, İrfan Can Bayat 1 nömrə. Asılmalıydı bu gündən derbi günüdür. Derbi ilə kart asılmalıydı. Süper Gol ve Magic Takes atırıq. Hadi Süper Gol'dan başlayayım. Gələn həftə Süper Gol və yaxud Magic Takes asılım gəlməyəcək. Gələn həftə çünki kartlar sifariş vermişəm yenidən. Amma bir özel kartımızla açırıq. Emre Belezoğlu taraftarın gözlüsü kartı. Evet, bilindi. Ben yine kartlar tersine. Arkadan bakalım forvetten kim gelir? Aynı kart. Orta saha. Selçuk Şahin. Tamam okey. Orta sahadan Olcay. Orta sahadan daha bir Olcay Şahan. Ne? Olcay Şahan ve Olcan Aldın. Son 30 saniye. Devam ediyor. Metaflex hem 1, 2, 3 arkadaşlar bundan 5 tane çıktı. Niye ya? Kötü ya. Gerçekten çok kötü. 5 tane ne? Benfica'nın forvetinden gidiyoruz. Ooo. Skull King artı geldi. Gol kralı geldi işte. Kartımız forvet Lyon. Volpiana. Midfielder Borussia Dortmund. Andre Schürrle. Olimpik Lyon'un ikinci futbolcusu. Corentin Tolisso. Midfielder. Evet. Manchester City'nin defansından Nicolas Otamendi. Mesela bir nasıl? Dostlar bir kutu daha açtım siz ama maalesef görebilmədiniz. Ama indi ben hamısını göstereceğim. En özel kartlar kimler gelirse hamısını göstereceğim. Deməli bəzilərinin arxasında böyle bir şeyler çıxır. 5 kart, bəzilərinin arxasında böyle 6 kart yazılır. Emre Belezoğlu, Dembaba, neyse Marco Verratti, Eric Dier, Alexis Sanchez, Sancho Nazar, Hector Bellerin ve sonuncu yani özel kart. Bak buradan bir tane bize böyle bir Marcelo'nun kartı geldi. Uzun zamandan sonra yeniden bir kart açılımıyla devam edirik sizlerle. Görək neler çıxacaq. Böyle Messi paketli bir kart açaq. Oy Messi'nin içinden elə özü də ki çıxır. Ama Barcelona Messi. Mbappe. Bir Fransa millisi bir Barcelona. Juventus'dan Ronaldo. Şahansa bir Real Madrid'den bir şey istəyirəm çıxsın. João Felix. Oradan Ake. Hakimi ve Marquinhos. Böyle bak böyle bir efsanelerden ne kadar gelecek. Bir paket daha açaq. Burada bir en iyisinden olsun. Hemen paketten atacaq. Böyle neler çıxacaq. David Alaba. Ronaldo 2.
Messi 1. Courtois. Benzema. Messi deyir ki, qaqa, gol atıram mən yenə də. Messi də çıxdı axır ki, 2. Həssab bərabərləşdi. Trent Alexander-Arnold və Ronaldo. Lan bu kartlar şeymiş. Böyle bir paket daha satayım. Ivan Perisic, Neymar, qəşəng. Szoboszlai, Kai Havertz, İlkay Gündoğan, Oliver Giroud, Gakpo və Phil Foden. Yenə kart açılır. Bu səfər futbolun ulduzlarını açılır. Görək nələr çıxacaq bax bundan. Görək seriyanı davam etdirə biləcəkmi? Neymar, Messi, Mbappe, Ronaldo. Chamberlain, Olise. Bu arada təzə kartlar sifariş edəcəm. Əgin ki, sabah yox, bir sünə filan gələcək. Piatek karqası olma birinci gələcək. Daha sonra da kartasını var. Bir Pulse kartı var. Fənləri bahçə sırf özəl. Tokumeni Timber. Bax, bu kartların içində fərqlisi. Hələ ki. Yəni, indiyə qədər atılan futbol yıldızlarının içində fərqlisi deyirəm. Görək. Madison Laimer. Qəşəng. Kartlar desən sona yaxınlaşdıqca artıq fərqlənməyə doğru gedir. Deməli, 3 dənə video atacaq. Qırğın bölümlər gəlir. Fratesi, Frenkie de Jong. Var idi amma olsun. Sonuncu paketimizi de göz ataraq, daha sonra da videomuzu yavaşdan sonlandıraq. Deməli, təzə video çəkəcəyim. Görək, bu səfər parça alınmadı. Açdım, amma indi görək necə olacaq. Immobile, Kobel. Frenkie de Jong, Fratesi, pardon. Madison Laimer. Yeniden eyni kartımız. Tokumeni Timber. Eyni kartımız. Malen Piatek Timber. Olise Chamberlain. Burada bir tane kart gəldim sən Brahim Diaz və Nkunku'nun ailə bir maraqlı kartı və ən özəl kartlardan bir tanesi daha var göstərək sizlərə. Kubarsi, Brathi, son Gomez, Gabriel, Sara, Dani Olmo, Kukurella. Sabah derbi günüdür, ona görə də biz indidən sizlərə kart açılmayacaq. Görək derbi günündə Barcelona Real Madrid karşısında galip tərəf, sevinən tərəf kim olacaq? Hamı bizə nəzəsi var. Önce telefon ligasından açaq. Və Kopenhagen'in bir qapıcısı Robin Olsen gəldi. Kaç düşdün nəsə? Simakan, Xabi Alonso, Fernandes, Martinez, Turan, Kai Havertz, Hill. Yani bu kadar kart boşa gitti. Növbəti bir kart ataq fərqli olsun. Hədə Barça Real'ı tapmaq üçün kimdən tapacaq? Oliver Giroud, Gakpo, Phil Foden, João Felix. Oho, 1-1. Hesab açıldı və bərabərləşdi. Baxın, João Felix Vinicius Junior. Şu anlara belə tez-tez göstərək geçsin. Evet, bir şampiyon ligi daha. Jude Bellingham, Real hareketsiz. Tony Carvajal, Real Madrid.